Dəfələrlə müqəddəs Azərbaycan xalqına gerçəkləri açıb göstərsək də bəzi insanlar buna şübhə ilə yanaşır. Amma bu gün sizə təqdim edəcəm. Videoda DTX rəisinin Əli Nağıyevin kimliyini ortaya qoyacağam. Əgər məlumat yanlışdırsa, Əli Nağıyevdən tələb edin atasının şəklini paylaşsın. O zaman görəcəksiniz ki, videodakı insan Nağıyevin paylaşdığı tırnaq arasız kişi ilə üst üstə düşür. Mən bu gün videoda çox danışmayacam. Sadəcə şərh bölməsində sizə təqdim olunan Adat PP e, Telegram kanalımı abunə olaraq bu gün Bakı vaxtı ilə saat 21:00-da video baxmağınızı sizdən şiddətlə tələb edirəm. Növbəti günlərdə digər şərəfsiz məmurların da videolarını siz sizinlə paylaşacağam. Bəzilərinizdə sual doğura bilər ki, bu videolar əlinizə necə keçir? Sadəcə olaraq bu gün eee demək istəyirəm ki, Azərbaycan daxilində klanlar arası savaşda durum geniş miqyas alır və bunun nəticəsidir ki, bu videolar bizə gəlib çatır. E, deməli, bundan sonra Sokal rəhbəri Rövnək Abdullayeva xatırlamaq istəyirəm ki, bacısı Səidə çox yaxşı qadındır. Allah canını sağ eləsin. Videonu gözləyin, bu videonu da bəyənin və paylaşın. Paylaşın ki, bu biabrçılıqdan hər kəsin xəbəri olsun.